Salam əziz şagirdlər, bugün sizin suallarınızı, izahlarını təqdim edəcəyəm. İlk sualımız belədir. A məntəqəsindən B məntəqəsinə qədər olan məsafə 90 kilometrdir. Bu yolun 1/3-ünü 5 saatdə gedən velosipedçinin sürəti nə qədərdir? Əvvəlcə baxıcıq bu yolun 1/3-ü nə qədərdir? Görürük 30 kilometr. Sürətimiz də, düsturumuz da bilirik ki, sürət bərabərdir yol bölünsün zaman. Yolumuzu, zamanımızı bölürük, sürətimizi tapırıq. Keçik digər sualımıza. Digər sualımız belədir. Kəndlinin 10 toyuğu, bundan 2 dəfə çox qazı, 2 dəfə çox, yəni onun 2 qatı 20 qazı var və müəyyən qədər keçisi var, keçilərin sayını bilmirik. Bizə keçilərin sayını istəyir. Hə, bunların cəmi 140 ayağı var. Kəndlinin neçə keçisi var? Deməli, toyuğun 2 ayağı var deyə toyuğun sayını vururuq 2-yə. Qazın da 2 ayağı var deyə qazın da sayını vururuq 2-yə. Keçinin 4 ayağı var deyə keçinin sayını vururuq 4-ə. Cəmi 140 eləyir. X-imizi buradan tapırıq ki, 20. Deməli, kəndinin 20 keçisi var imiş. Keçdik növbəti sualımıza. Növbəti sualımız belədir. Orxan bacısından 15 yaş böyükdür. Yəni, bacısının yaşını x deyək, Orxan da olur x üstəriyyət 15. İndi onların yaşlarının cəmi 53-dür. Yəni, yaşların cəmi 53-dür. Orxanın neçə yaşı var? Orxanın yaşını soruşur. Biz x-i tapırıq 19. Lakin x bacısının yaşıydı. Orxanın yaşı x üstəriyyət 15-dir. 19-un üstünə 15 yerli cavabımızı tapırıq 34. Orxanın 34 yaşı var.